2,2 sot torpaq sahəsində kubcalı 4 otaq həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın, ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev yerdən kürsülü və qoşadaşdır. Qarşısında eyvanı da var. İki tərəfdən zirzəmisinə və sağ tərəfdən də evin arxa hissəsinə keçid var. Sənəd həm evin, həm torpağındır. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Həyətdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Araz marketə, Qoşqoroğlu servisə yaxın məsafədədir. Həyət üçün sanitar qovşağı. İki maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura eyvanı. Dəhliz. Sağ tərəfdə qonaq otağı, pəncərəsi həyətə baxır. Qonaq otağından sonra sağda bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə mətbəx. Mətbəxdən də eyvana çıxış var. Qiymət 125 min manat, sənədi kubcadır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qiyməti yenidən qeyd edim 125 min manat. Kanalizasiya sistemi də mərkəzidir. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.